Behlul Danende. Pişmiş toyuğun yumurtlaması. Keçmiş zamanlarda Bağdat şəhərində çoxlu insanlar yaşayırdı. Şəhər əhalisi qazanc əldə eləmək üçün öz iş yerlərinə tələsirdilər. Başıma çox pis bir iş gəlib. Tez gedib şəhər məhkəməsində qazını tapıb ona şikayətimi çatdırmalıyam. Bağışlayın, cənab. Mənə deyə bilərsiniz şəhər məhkəməsi harada yerləşir? Mən bu quşların əlindən neyniyim? Yenə də gəldilər. Çıxın gedin. Ey, siz nənəm, tez olun üçün gedin. Buğdalarımı yemeyin. Məni dəli eləmisiniz. Sizi yuxudan oyatdığıma görə üzr istəyirəm. Sizi narahat eləmək istəmirdim. Hiss olunur ki, çox əsəbi və kobud bir insansınız. Mən nə bir əsəbi, nə də ki kobud insanam. Sadəcə bu mərdimazar quşlar məni ələ salırlar. Əgər sizi qorxutdumsa, üzr istəyirəm. Yox, yox, mənim sizinlə işim yoxdur. Mən getməliyəm. Yaxşı, dostum. Deyəsən, məndən nəyisə soruşmaq istəyirdiniz. İnanın ki, sizi qorxutmaq fikrim yox idi. Mən pis bir adam deyiləm. Həmişə bacardığım qədər başqa insanlara köməklik göstərirəm. Deyin görün, nə soruşmaq istəyirdiniz? Bəlkə sizə köməyim dəydi? Bəli, şəhər məhkəməsinin yerini soruşurdum. Məhkəmə nəyinizə lazımdır? Probleminiz var? Nəyə görə məhkəməyə getmək istəyirsiniz? Bunun uzun bir hekayəsi var. Sözün düzün, mən bir karvanla birlikte sefere gedirdim. Yol üstünde bir karvansaraya gittik. Orada biraz kalıp istirahat edip yemek yemek istiyirdik. Ora bakın, orada bir karvansara var. Ora geçse yaxşı olar. O karvansaraya gitmek için niye bu kadar tələsirsiniz? Keçen il bu karvansarada bir toyuqla bir neçə yumurta yemişim. Ancaq onların pulunu verməyi unutmuşam. İndi gedib karvansara sahibindən üzrxahlıq eləyib ona olan borcumu verməliyəm. Xoş gəlmisiniz, xoş gəlmisiniz. Mənim karvansarıma xoş gəlmisiniz. Buyurun, keçin içəri, bir müddət istirahat eləyin, buyurun. Ay qardaş, əgər xatırlayırsınızsə, mən keçən il bu karvansarada bir toyuqla bir neçə yumurta yemişəm. Ancaq onların pulunu verməyi unutmuşam. İndi buna görə həm sizdən üzrxahlıq eləmək istəyirəm, həm də borcumu vermək istəyirəm. Bunun heç bir eybi yoxdur. Sabah getmək istəyəndə hesablaşarıq. Mənə olan bütün borclarını ödəyərsən, yaxşı? Heyif sənin yediyin o toyuqla yumurtalara. Yaxşı əlmə keçmisən. O toyuqla yumurtaların pulunu səndən 100 qat artıqlaması ilə alacam. Karvan bir gecə həmin karvansarada qaldı. Borcu olan tacir qərara gəldi ki, səhərsi gün karvansara sahibin olan bütün borclarını ödəyib, bir dəfəlik bu məsuliyyətdən qutarsın. Bəli, sabah bütün borclarımı ödəməliyəm. Yaxşı, siz qonaqlarım, indi siz getmək istəyirsiniz? Bəli, bəli, getməliyik. Yaxşı, indi deyin görüm, mənim sizə ümumilikdə nə qədər borcum var? Düz adam olduğun üçün axşamki yeməyin pulunu səndən almayacam, ancaq keçən il yediyin toyuqla yumurtaların pulunu hesablayıb yazmışam. Çox sağ olun, indi deyin görüm, mən sizə nə qədər pul ödəməliyəm? Bu saat deyərəm. Çox maraqlıdır. İki qab yeməyin pulunu hesablamaq niyə bu qədər çox vaxt aparır? Biz səfərə də gəldik. Yaxşı, mənim hesablamalarıma görə keçən il sizin burada yediyiniz toyuqla yumurtaların pulu 1000 dinar oldu. Nə? 1000 dinar? 1000 dinar, sən nə danışırsan ay kişi? 1000 dinar bu nə deməkdir? Çox da axı, çox. Mənim hesablamalarıma görə, əgər həmin toyuq sağ qalsaydı, həmin yumurtalar da yeyilməsəydi, toyuq daha sonra yumurtlamalı olacaqdı. İndiyə kimi isə bütün bu yumurtalardan cücələr çıxıb, böyüyüb toyuq olmalı idilər. Belə davam eləsəydi, bugün mənim həmin toyuqdan yüzlərlə toyuq cücəm və yumurtam olmalı idi. İndi özün de, məyər hesablayanda bu qədər toyuq cücəyə yumurtanın pulu 1000 dinar olmuş? O düz deyir. Bəli. Hələ bu hesabla bundan əlavə mən nə qədər də ziyana düşmüşəm. Nə? Ancaq mən heç vaxt sənə istədiyim bu pulu verməyəcəm. Sən məni aldadıb bütün var dövlətimi əlimdən almaq istəyirsən. Məncə yaxşı olar ki, bunlar bir ağsaqqal vasitəsilə öz problemlərini həll eləsinlər. Başa düşmədim, məndən nə istəyirsiniz?
Ey aksakal, kervansara sahibi bir toyuğla bir neçe yumurtanın pulu əvəzinə 100 toyuğla yumurtanın pulunu məndən almaq istəyir. Nə? Bu insafsızlıq deyil. Yaxşı, bəy kimdir, kimin toy olacaq? Kervansara sahibi uca səslə bütün hadisəni vasitəçilik eləmək istəyən aksakal kişiyə danışdı. Nə elə belə olduğunuz məlumdur. Ey tacir, sən kervansara sahibinə 1000 dinar pul verməlisən. Tacir tevziyilə bu kişi olan borcunu qaytarmalıdır ki, kervan yola düşsün. Ailələrimiz bizi gözləyirlər. Düzdür. Hə? Mənə demədiniz axı, bəy kimdir, kimin toy olacaq? Ay Allah, indi mən neyniyim, hə? İndi bu hadisədən sonra şəhərə gəlib, məhkəməyə müraciət eləmək qərarını gəlmişəm. Gedib qaziyə həmin kervansara sahibindən şikayət eləmək istəyirəm. Öz haqqımı qorumaq üçün bu şəhərə gəlmişəm. Mən bu haqda əsaslı düşünməliyəm. Hə? Ay! Tapdım! Bu işi həll eləməyin çarəsini tapdım. Yaxın gəl, sənə də deyim. Tacir, Bəhlulun fikrinə əsasən qazinin yanına gəlib, kervansara sahibindən şikayətçi olduğunu bildirdi. Sakit olun, sakit olun! Cənab qazi, axı biz sakit oturmuşuq. Kervansara sahibinin vəkili hadisəni əvvəldən mənə danışsın. Beləliklə, aqsaqqal kişi bütün hadisəni qaziyə danışdı. Mən də çox fikirləşdim. Aqsaqqal haqlıdır. Tacir kervansara sahibinə 1000 dinar pul verməlidir. Cənab qazi, mənim vəkilim məhkəməyə gəlməyincə mən ona qətiyyən pul verməyəcəm. Bəs sənin bu vəkilin harada qalıb, hə? Mənimlə məhkəməyə gəlməli idi, yubanıb. Ancaq mənə söz verib ki, mütləq bu məhkəmə icrasına gələcək. Bizim onu gözləməyə vaxtımız yoxdur. Başqa işlərimizlə məşğul olmalıyıq. Əgər bir neçə dəqiqə kimi vəkilin gəlməsə, məhkəmə icrasını başa çatdıracağım. Salam olsun hamıya. Bəhlul, sənin burada nə işin var? Məyər görmürsən burada məhkəmə icrası keçirilir, hə? Niyə? Görürəm. Tacirin vəkili mənəm. Bu ki, dəli Bəhluldur. Deməli, bəy budur. Əgər bilsəydim ki, tacirin vəkili sənsən, mütləq məhkəmə icrasını xitam verərdim. Yaxşı, de görüm, sən necə cəsarət eləyib məhkəməni indiyə kimi yubatmısan? Məni bağışlayarsınız, cənab qazi. Buğda əkməyə getməliydim. Buğdalar əvvəl suda qaynadıb, sonra aparıb əkdiyimə görə biraz yubandım. Məni bağışlayın, xahiş edirəm. Ay, ağılsız insan, sən suda qaynanmış buğdanı əkib ondan necə məhsul götürmək istəyirsən? Məyər bu mümkündür? Pişmiş toyuğun yumurtlaması, pişmiş yumurtalardan isə cücələrin çıxması mümkün olan bir şəhərdə nəyə görə suda qaynanmış buğdanı əkib ondan məhsul götürmək mümkün olmamalıdır? Bəhlul düz deyir. Pişmiş toyuq yumurtlaya bilməz, pişmiş yumurtalardan da cücə çıxa bilməz. Deməli, belə bir nəticəyə gəlir ki, tacirin kervansara sahibinə artıq borcu yoxdur. Kervansara sahibinin də ona qarşı iddia qaldırmağa haqqı yoxdur. Məhkəmə işinə xitam verirəm. Sənə çox-çox minnətdarəm. Sən məni xilas elədin. Çox sağ ol, Bəhlul. Dəhmə, sən də sağ ol. Çox sağ ol. İlahi, sənə çox şükür. Axırda yerinə bilinmədi ki, bəy kimdir? İlahi, sənə çox şükür. İlahi, sənə çox şükür.